Salam, hörmətli izləyicilər. Səda İnternet Televiziyasının efirində xoş gördük hamınızı. Mövzumuz dəyişməzdir. 9 fevralda tarixləşmiş bir növ hay-küy yaratmış seçki məsələsidir. Bəlli ki, 9 fevral yaddaşımızda həm müsbət, həm də mənfi cəhətləri ilə qaldı. Cəmiyyəti narahat edən məsələlər bu seçkidə daha aktiv özünü göstərdi. Mən istəyirəm bu məsələlərə studiyamızın qonaqları ilə birlikdə rakurs edək. Əvvəlcə qonaqlarımızı təqdim edeyim. Qonaqlarımız 68 saylı Cəlilabad kənd seçki dairəsindən deputatlığa keçmiş namizədlər Tacəddin Sücəddinov və Mirbağır Bünyatovdur. Xoş gəlmişsiniz, hər kəsinizə salamlayıram. Mən istəyirəm əvvəlcə Tacəddin müəllimdən həm söhbət olaq. Tacəddin müəllim, seçki məsələsi bəlli ki, cəmiyyəti düşündürən ən aktual məsələlərdən biridir və 9 fevralda seçki özünü əyani şəkildə cəmiyyətə bəyan eləyə bildi. Bu nə dərəcədə dürüst oldu? Bax, bu məsələ var idi, sizinlə həm söhbət olun. Təbii ki, bu seçkidə sizi də narahat edən, qane etməyən hallar yaşandı. İstəyərdim bizimlə bərabər bu məsələyə bir aydınlıq gətirəsiniz. Buyurun, siz eşitək. Çox sağ olun, söz verdiyinizə görə. Əvvəl ondan başlayaq ki, bundan qabaq da bir 10-15 il bundan öncə də bizim Respublikada təbii ki, seçkilər olmuşdur. Bu seçkilərdə beynəlxalq hüquq üzrə mütəxəssis kimi, hüquqşünas kimi, məhkəmələrdə vəkili fəaliyyəti ilə məşğul olan bir insan kimi aktiv seçki hüququndan istifadə etmişəm. Passiv seçki hüququndan ilk dəfə istifadə edirdim. Məni bu seçkilərdə namizəd kimi irəli sürməyimə, öz təşəbbüsümlə irəli sürməyimə təkan verən cənab prezidentimizin son çıxışları oldu. Şəffaf seçki keçiriləcəyi barədə iradəsini ortaya qoydu. Yeni sima, yeni ideya, yeni təfəkkürün parlamentdə xalqın etimad göstərdiyi şəxslərin təmsil olunacağı ilə bağlı qoyduğu iradə məndə həvəs oyatdı və öz valideynlərimin təşəbbüsü ilə, təkidi ilə namizəd kimi bu seçkilərə qatıldım. Lakin çox təəssüflə qeyd edirəm ki, namizədliyimiz problemsiz şəkildə qeydə alınmağına baxmayaraq, təbliğat təşkilat dövründə artıq qanunsuzluqları, qanun pozuntularını müşahidə eləməyə başladıq. Bu, özünü nədə bir üzə verirdi? Kənd icra nümayəndələri, məktəb direktorları, müəllimlər, bələdiyyə sədrləri və s. Büdcə təşkilatı işçiləri bizim sərbəst şəkildə görüş keçirməyimizə mani olurdular. Bu maniyyəni nədə görürdü? İnsanlar qabazadan xəbərdarlıq edirdi seçicilərimizə, filan saatda biz filan kətdə görüşümüzə gələcəyik. Görüş vaxtına 15 dəqiqə qalmış zamanın toplaşdığını görən icra nümayəndələri, bələdiyyə sədrləri, sadaladığım şəxslər insanları toplaşdığı yerdən dağıdır. Hətta bəzi məntəqələr üzrə ərazilərdə, o ərazi nümayəndələri insanlara hədəf qorxu gəldilər ki, sizin üzvləriniz, şəxsiyyətiniz müəyyənləşdirilir, kim bu çıxışlara gələcək, sonradan təqib olunacaq və s. Böyle qanunsuz variantlarla insanları toplaşmaqdan, namizədlərin platformalarını dinləməyə, onlarla tanış olmaq imkanlarına məhrum edirdilər seçiciləri. Bu barədə cənab prezidentimizə mən hətta seçkidən çox əvvəl təbliğat təşkilat dövründə müraciət eləmişdim. Və xahiş etmişdim ki, 68 saylı Cəlilabad kənd seçki dairəsində baş verən bu qanunsuz prosesləri nəzarətə götürsünlər. Seçki prosesində təbliğat təşkilat dövrü çox vacib mərhələdir. Bu mərhələdə əgər qanun pozuntuları baş verirsə, seçki günü qanun pozuntularının baş verilməsi artıq labüd hal alır. Yəni buna biz artıq inanmağa başlamışdıq ki, seçki günü saxtakarlıqla olacaq, belə də oldu. 68 saylı Cəlilabad kənd seçki idarəsində mən seçki adına yaraşmayan, dırnaq arası seçki keçirildi deyə bilərəm, yaraşmayan çox hadisələr baş verdi. Ən əsası nə idi, bunu qısaca qeyd edeyim. Sonra sizin suallarınız ünvanlı olsa, ünvanlı şəkildə cavab verirəm. Müşahidəçiləri qanunla nəzərdə tutulan qaydada, seçki məcəlləsini nəzərdə tutulan qaydada biz təlimatlandırmışdıq. Onların hansı hüquqlara, hansı səlahiyyətlərə malik olduqlarını öncədən anlatmışdı. Hər kəs öz hüquqlarını bilirdi, hansı hərəkətlər edə bilərdilər, hansı prosesdə, hansı hüquqlara malikdə bunları bilirdilər. Lakin
məntəqə sədrləri üzvləri tərəfindən onlara məxsus hüquqları həyata keçirməyə imkan verirlər. Və bu çox təəssüf edirəm ki, 68 sayılı dairənin 34 məntəqəsinin demək olar ki, hamısında özünü bir-üzə verdi və çox dəqiq informasiyamız olsun deyə mən bütün müşahidəçilərimə tapşırmışdım ki, seçkiyə gələn faktiki seçicilərin sayını öyrənsinlər. Və buna biz nail ola bildik. Təxminən 12-15% iştirak olmuşdu. 68 sayılı dairədə seçici iştirakı. Amma biz çox təəssüflə qeyd edə bilərik ki, protokollarda 50-55% seçici iştirakı aktivliyi göstərilir. Yəni, bu qanunu deyil, bu ağ yalandır. Havanın təsiri də buna, havanın pis şəraitdə olmağı da buna kömək oldu ki, iştirakçılar, yəni seçicilər pasiv şəkildə iştirak eləsinlər. Amma buna baxmayaraq, protokollarda çox yüksək rəqəmlər öz ifadəsini göstərdi. Protokollarda 2-3 dəfə artıq insan göstərir. Misal üçün, bir misal çəkə bilərəm. 15 sayılı Alqasımlı kənd seçki məntəqəsində 276 seçici səs verdiyi halda 750-dən çox seçicinin protokolda qeyd olunduğunu gördük. Yəni, bu total saxtakarlıq deməkdir. Belə məntəqələrin sayı həddindən artıq çox idi. Mənim öz doğulduğum kənddə belə çox anormal bir şəkildə saxtakarlığın anormal formasını tətbiq edədilər. Belə ki, mən öz kəndimin 155 seçicisinin səsini qazandığım halda güya Elmən Nəsirov 241 nəfər seçici səsini qazanmışdır. Yəni bu, bilirsiniz, yəni, reallıqdan uzaq olsa da yəni, açıq-aşkar saxtakarlığın bariz sübutudur. Və digər namizədlərin də öz doğulduğu doğma kəndlərində belə rəqəmlərlə qastlaşıblar. Bu səs vermə deyil. Yəni, bunu mən... İfadə etməliyim. Üzürsəm, bir bağlı mərməndə həmçübət olar, sonra mən böyle suallar bulacaq. Bir bağlı mərməndə, siz də həmin fevral seçkisində bir namizə kimi fəal iştirak etdiniz, müşahidələr apardınız. Çox istərdik ki, sizi də işidək. Buyurun. Çox sağ olun ki, bizləri studiyamıza dəvət edin. Belə deyik, dəndimiz edin, bundan ayıb. Öz öhdənizə götürmüşsünüz. Hacətdən məmnun dedi, yenə dairədən namiz etdiyini bilmişəm mən də. Bu, həqiqətən də seçki olmaq. Bu yerlərdə icra strukturlarının, bələdiyyələrin, məntəqə sədrlərinin, MSK-nın deyərdim, qurmuş olduğu bir tamaşa idi. Bu tamaşaya əvvəlcədən hamımız inandırdılar. Demək istəyirəm ki, bir müəllim kimi mən çox yaralandım seçkilərdə. Bir müəllimə əvvəlcə seçki prosesindən əvvəl namizədliyimi verdikdə, ondan sonra ki, təbliğat təşkilat işlərində o gördüyüm çirkinliklər, iyrəncliklər həqiqətən bir müəllim kimi məni sarsıbdı. Cəmiyyətin gələcəyinə olan ümidimi xeyli zədələdi. Amma burada yəni, ümidsizliyə qapılmamışam, çünki biz niyə bu seçkilərə getdik? Bir kənd müəllimi kimi mən niyə getdim, niyə inandım bu seçkilərə şəffaf olacağına? Cənab Prezident ölkənin birinci şəxsi efirlərdən, beynəlxalq konferanslardan bunu dəfələrlə dedi. Və bu seçkilər xalqın iradəsinin təsdiqi kimi biz onun dilindən eşitdik olacaq. Amma çox güman, çox təəssüf ki, Cənab Prezident ola bilər ki, özü şəffaf seçkilərin, demokratik seçkilərin, İslahların tərəfdarıdır, biz və az çox da bunu görürük, şahidə olur. Lakin hələ də yerlərdə, 37-ci ildə Azərbaycan xalqının harada ki, ən seçmə insanlarına var idi ki, o fiziki məhv etmişdilər həm də. Bugün həmin təfəkkürlü insanlar yerlərdə Azərbaycan gəncliyinə, Azərbaycan dövlətçiliyinə mənəvi travmanı vurmaqdadırlar. Hətta onlardan daha artıq travmanı vurmaqdadırlar. Çünki bugün mən artıq o seçicilərin, bizə inanan, şəffaf seçki olacağına inanan seçicilərin gözümüzünə baxa bilmirəm. Bizim müşahidəçilərimiz olmuşdu, seçiciləri müşahidə etmişdi. O insanların gözündə həmin axşam yaranmış olduğu ümidsizliyi sözlə ifadə edə bilmirəm.
neçəsə ağlamışdı məntəqəni tərk etmişdi. Öz doğulduğum kənddə yaşadığım müəllim kimi övladlarına təhsil verdiyim kənddə ən böyük biabırçılıqlardan biri olmuşdu. Yəni, insanlar deyirdilər ki, müəllim, heç vaxt bizim kənd və qonşu məntəqələrdə digər namizədlərin də səyi nəticəsində mən də bunu həmişə deyirdim öz çıxışlarımızda. Heç belə seçki görməmişlər, o qarlı havada olmağına baxmayaraq, o soyuğa o baxmayaraq, heç belə yəni, aktiv olmamışdılar. Çünki, məsələn, biri müəllim olmuşam ona görə gedirdi, biri hampasıyam ona görə gedirdi. Nəysə də, bütün bu şeylərdə ən azından insanlarda az da olsa bu ümid işığı yaratmışdı. Onu kökündən kəsdilər, deyim ki, onu birbaşa kökündən kəsdilər. Bu saxtakarlar, bu qanun pozğunları, bu azğınlaşmış insanlar, bunlar nə ölkə konstitusiyasına hörmət elədilər, nə seçki məcəlləsinə hörmət elədilər, nə prezidentimizin çağırışına hörmət elədilər. Bütün bu şeyləri xəyanət elədilər. Birbaşa xəyanət elədilər, bütün bu şeylər, bu dəyərlərə xəyanət elədilər, Azərbaycan dövlətçiliyinə xəyanət elədilər, Azərbaycan bayrağına xəyanət elədilər, Azərbaycan gəncliyinə xəyanət elədilər, konstitusiyaya xəyanət elədilər, vətənə xəyanət elədilər. Düşmən Azərbaycan heç gəncinin, Azərbaycan seçicisinin, cəmiyyətinin təfəkküründə, beynində bu zədəni açmağı bacarmamış. Artıq burada mühəndisin sözlər olaraq deyir ki, seçimi təbii ki, yüksək səlahiyyətli məmurlar saxtalaşdıra bilər, bu, onların ixtiyarındadır. Hər ikinizə bir sualla müraciət eləmək istəyirəm. Sizcə bu amil, köhnə hamam, köhnə tas prinsipini qabartmaq məqsədi idi, yoxsa dövlətçiliyi bir heç saymamaq? Əvvəlcə siz deməyək, buyurun. Zaten seçimlərdən sonra bir çox köhnə deputatlara da 6-cı dəfə seçimlər oldu. Xeyli çoxluq onların tərəfində idi, köhnə deputatların tərəfində idi. Bir sıra yeni namizədlər də deputat seçildilər. Bu ölkədə mən yenə deyirəm, mənə ola bilməz ki, ölkə başçısı Bəhət Prezident çıxışlarında desin ki, şəffaf seçki keçirilsin və daim o məmurları tənbih eləsin, cəzalandırsın və onlar bu seçkini keçirməklə məncə cənab prezidentə belə deyilib, bəlkə də şuraltı olaraq, bəlkə də ilə açıq-açıqma demək istəyirlər ki, biz hələ də öz gücümüzdəyik. Yəni, biz istədiyimiz yerlərdə istədiyimiz qanun pozuntularını, saxtakarlıqları, ölkənin konstitusiyasını, sizin sərəncamlarınızı heçə sayaraq belə açıq-açıqma fəaliyyət göstərə bilirik. Və bu artıq cənab prezident, mən inanmıram ki, bu məsələ səssiz qalacaq, sərt cəzalandırmalar olacaq. Onlar, mən inanıram, mən bunu gözləyirəm bir Azərbaycan gənci kimi, mən danışa bilmirəm, əsələn, mən o qədər stres qanına keçirmişəm. Biz bunu gözləyirik cəmiyyət olaraq, biz istəyirik təkamül nəticəsində bu insanlarda seçki mədəniyyətin yaransın, bu adamlardan bu iç illərdir yaranmış ümitsizlik, götürülsün bu adamlardan və bu adamlar ölkə bax, hamıya xəyanət etdilər. Hamıya xəyanət etdilər, bunlar ola bilməz ki, ölkənin konstitusiyasına, ölkə başçısına hörmətləridir. Bunlar birbaşa təxribat yaratmaq istəyən insanlardır. Birbaşa təxribatçılar, bunlar bu göz görə görə saxtakarlığa etməklə cəmiyyətin prezidentə olan inamını yerlə bir etdilər bu adam. Hazret Məlum, siz nə deyirsiniz bu arada? Buyurun. Mən Mirbağa müəllimin fikirləri ilə demək olar ki, tam razıyam. Bir şey əlavə eləmək istəyirəm. Biz namizədlər, ən çox da bir tərəf namizədlər, əksəriyyəti gənclər idi. Gənclər cəmiyyətin aparıcı qüvvəsidir. Və hətta qabiliyyətli, savadlı və ziyalı seçilmiş şəxslərdir. Bu Cəlilabadın fəxridir. Biz hər birimiz ayrı-ayrılıqda Cəlilabadın fəxridir. Və öz rayonumuza, öz kəndimizə cənab prezidentin çağırışı ilə, onun ağzından çıxan sözə, dediyi sözə inanaraq, iradəsinə güvənərək, qanunlara güvənərək, nəhayət bu dəfə qanunlar işləyəcək, nəhayət bu dəfə şəffaf seçkilər keçiriləcək və xalq öz sözünü deyəcək deyə bu yola çıxdıq, şərəflə çıxdıq. Şərəflə də sona çatdıracaq. Seçilmək, seçilməmək əslində bu xalqın əmri olmalıdır. Amma çox təəssüf ki, bu seçkidə xalqın sözü yenə eşidilmədi. Xalqın iradəsi heçə sayıldı, prezidentin iradəsi heçə sayıldı.
tam əksinə bir hərəkətlər olundu və bunu açıq-aşkar etdilər. Hətta bundan qabaq seçkilərdə deyilənə görə bəzi saxtakarlıqları gizli forma deyirdilər. Bu dəfə açıq forma etdilər və məntəqə sədrləri təsəvvür edin, müşahidəçilərin üzünə dediyi video faktlar var, dediyi sözlər ki, kimə istəyirsiniz, gedin şikayət edin, deyin. Biz, burada biz deyən olacaq, qanun deyən yox. Çünki bütün müşahidəçiləri biz təlimatlandırmışdır ki, qanunla hansı hüquqlarınız var, hansı vəsaləriniz var, nəyə edə bilərsiniz, nəyə edə bilməzsiniz. Bunlar hüquqlarını bildiyi halda, təsəvvür edin, 1 saat, 2 saat seçki prosesi başlayıb, ki, qanunsuzluqlarla başlayıb, təsəvvür edin, saat 7-də, 8-də qədər seçki hazırlıq prosesi olmalıdır qanunla. Məntiqə açılır 8-in yarısı, bəzi məntiqələr açılır 8-də 10 dəqiqə qalınmış. Hazırlıq prosesi, yəni bu da müşahidəçilərin gözünün önündə olmalıdır. Zəng edirlər 1-2 saat sonra müşahidəçilər deyirlər ki, artıq indidən da məntiqə sədrləri bizə telefonla çəkiliş olmayacağını deyirlər, bizə 5, 6, 7, 8 metrə uzaqda bizim onları dəqiq görə bilməyəcəyimiz yer göstərirlər, 8 müşahidəçiyə bir stul verirlər, ayaq üstə gözləməli olacaq və s. buyuratları. Artıq seçki prosesinin əvvəlindən saxtakarlıq bu cür bu formada başladı. Günorta vaxtları, günorta və axşam üstünə yaxın topa bültenlər, karusel əməliyyatı həyata keçirən deməli, məntəqələrdə etiraz edən müşahidəçilər polis gücünə, polis çağıraraq, protokol tərtib edərək bayrə çıxarıldı. O qarlı Şaxtalavada təsəvvür edin. Dağ kəndləri var idi, məsələn, Mikeyli kəndi. Mənim iki müşahidəçim var idi orada. Müşahidəçimin biri qanunsuzluğu telefonla çəkdiyinə görə müşahidəçimi məntəqədən uzaqlaşdırıblar, çöldə saxlayırlar. Sonradan xahiş edib ki, məni buraxın içəri, heç olmasa donmayıb. Mən 3-4 saatdan sonra ancaq gedib çıxabilmişəm, o qarlı yollarla gedib o müşahidəçimi oradan götürəmişəm. Yəni, bu dərəcədə avçılıb, bu dərəcədə millətə, xalqa hörmətsizlik, vətənə xəyanətdir. Bu, ona çörək verən prezidentə də xəyanətdir. Onu vəzifəyə qoyana da xəyanətdir. Hər kəsə xəyanətdir. Belə şey olmaz. Mandat nə böyük şeydir ki? Bura gələn insanlar namizədlərin hər biri, mən öz adımdan danışıram. Biz nəyə çalışırdıq? Biz çalışırdıq ki, nəhayət, təxminən 10 dəqiqəyə məsafə olaraq 60 km saatda sürətlə 10 dəqiqəyə gedib çatırıb biləcəyin kəndə 2 saata çatırsan. Biz kəndlərin hamısını gəlmişik, kəndlərin problemlərini görmüşük. Bir dağ kəndləridir və yaxud ümumiyyətlə kəndlərdir, tibb məntəqəsi yoxdur. Bir insan bir dişini düzəltmək üçün 3 saatdan sonra rayona gedir, o rayona gedənə kimi ağrının əzabı çəkir ki, bizim kənddə tibb məntəqəsi yoxdur. Məktəblər axır günündə, yəni üzr istəyirəm, yəni ona məktəb demək olmaz. Mən bütün kəndlərdə dedim, onlar 90% kəndlərdə, bu 34 məntəqənin yerləşdiyi 44 kənddə, mən məktəb görmədim. Hətta əvvəllər deputat olmuş şəxsin öz kəndində namizədliyi vermiş, 68-dən vermiş, Elman Nəsirovun öz kəndində 2 dənə 10 manatlıq şifrlərdir, onu alıb o məktəbin üstünə vura bilmirlər. Məktəbin ikinci mərtəbəsi, ikinci mərtəbəsi istifadəsiz vəziyyətdədir. 450 şagird qeydiyyatdadır, 50 şagird dərsə, 70 şagird dərsə gəlir, 30 müəllim maaş alır, 5 müəllim dərs deyir. Yəni, bu cəmatı, bu xalqı bu bəladan xilas eləmək üçün, Cəllabada investisiya cəlb eləmək üçün, tarixi mədəni abidələri turizm üçün açmaq üçün, bunlara Milli Məclisin o cümlədən deputatlığa millət vəkili kimi deputatlığa namizədləri sonradan mandat alıb nəzarət funksiyasını həyata keçirmək üçün buna qabiliyyətimiz, savadımız çatdığı üçün getdiyi namizədliyimizi irəli sürdük və inandıq həqiqi seçki olacaq. Əgər həqiqi seçki olmağına inanmasaydıq, 5 il bundan qabaqçı seçkilərdə də biz namizəd deyildik, 15 il bundan qabaqçında da inanmırdıq deyə getmirdik. Bu dəfə cənab prezidentimizə inanmış getdik. İzləsəm, elə bu sözlə uyğun olaraq hər içinizdə bir sual verin. İşdə birdən 68 saylı dairənin nəticələri ləğv olunmasa, növbəti çağırış parlament seçkilərinə namizəd olması sizdə zəmin yaranacaq mı? Elə bu ilə sizdən başlayalım. Mən açığı bu sözü hər yerdə, bütün görüşlərimdə seçicilərimə belə demişəm. Yəni, insanlar bizim səmiyyətimizdən xəbər olsun deyə bütün hamıya demişəm. Mən atamın, anamın bəlkə də 3-4 dəfə təkidindən sonra razılıq verib, gəlmişəm, namizədliyimi vermişəm ki, ən azından həyatımın bir 5 ilini xalqıma xidmət edeyim. Ata-anama birinci, xalqıma da xidmət edeyim, dövlətimizə xidmət edeyim. Dövlət başçımıza bu dövləti idarə eləmək üçün kömək edeyim, bir millət vəkili kimi yardım edeyim. 125 millət vəkili var. 125 millət vəkili, Cəllabadın 3-ü Cəllabadın deputatıdır.
Yəni Cəlilabadın 3 dairəsi var. Hər dairədən bir millət vəkili seçilir. Təsəvvür edin. Hər millət vəkili seçildiyi ərazinin problemlərini həll etməyə çalışsa, xalqı, milləti, dövlət yanələri hesabına yaşamaqdan canını qurtarsa, onlara iş yeri təşkil etsə, bölgəyə investisiya cəlb eləsə, təhsilini, məktəblərini, keyfiyyətini yüksəltsə, bunun üçün icra strukturlarının işinə nəzarət eləsə, 2019-2023-cü il Prezidentimiz tərəfindən, hökumət tərəfindən hazırlanmış regionların sosial-iqtisadi inkişaf proqramı həyata keçirilməyinə nəzarət eləsə, onda Respublikaya 15-20 il inkişaf üçün vaxt lazım deyil. Cəmi 5 il bəs eləyir ki, biz yüksək səviyyədə xalqımızı kəndlərdən inkişaf elətdirək, gücləndirək dövlətimizi. Bizim Qarabağ kimi böyük problemimiz var. Biz hansı imkanlara sahib xalqla biz müharibə edə bilərik və yaxud beynəlxalq arenada öz yumruğumuzu stolun üstünə qura bilərik. Biz ancaq güclü olsaq. Güclü olmaq, hər bir vətəndaşın güclü olmaq deməkdir. Mən şuarım var idi, sizin vəkiliniz. Yəni, Taceddin Süceddinov millət vəkili olsa, hər bir seçicim 68-ci dairədən sinəsinə döyüb deyə bilərdi ki, mənim vəkilim var, o mənim vəkilim var. Yəni, mən xidmətimlə bunu göstərməliydim. Yəni, bu imkan, bu fürsəti bu xalqa vermədilər. Taceddin üçün bu mandat çox da vacib deyil. Taceddin zəhmət çəkir, o salam çörəni yiyir. Amma o millətə, o cəmata Taceddin kimi onların içindən çıxmış şəxslər lazımdır. Mirbağır kimi şəxslər lazımdır. Onlara imkan vermək lazım idi ki, seçim eləsinlər. Biz kimi seçmək istəyirik, onu da seçirik. Ona etimad göstəririk, o da təmsil olunsun. Aydın da təcəddüm mələm. Buna imkan verin. Siz əgər nəticələr ləhb olunmasa, növbəti çağırış seçkilər üçün namizədinizi ilə üçün fikirdəsinizmə? Heç bir halda fikrində deyiləm. Yaşadıqlarım, mən yazımda da qeyd eləmişdim ki, bir neçə gündə gördüyüm travmanı yaşadıqlarımı bir ilə, bəlkə də son növbəti 5 ilə andırmam göz üzərimə ata bilərəm. Çünki mən burada bir müəllim adına sevindirəcək, həm də kədərləndirəcək xeyli faktların şahidi oldum. Müəllim adına sevindirəcək o faktların şahidi oldum. Özüm də başda olmaqla digər müşahidəçi müəllimlərimiz var idi ki, o saxtakarlıqlara dözməyərək göz yaşlarına döşdülər. Yəni, heç bir insanın, heç bir saftakarın, heç bir vəzifə sahibinin, heç kimin haqqı deyil öz müəlliminə, bu cəmiyyətin müəlliminə bu qədər mənəvi travma yaşatsın. Həqiqətən mən çox pis oldum. O bir neçə müəllim var ki, göz yaşlarında mən telefonda zəng eləmişlər. Özümlə təbii ki, bunu bu haqsızlığa dözə bilmədim. Mən əgər nəticələr ləğv olunmazsa, heç bir halda düşünmürəm. Çünki yenə də istənilən həmin o adamlar, o qurdular, o çaqqallar yerlərdəki istənilən seçiyə müdaxilə edirlər. Məsələn, maraqlı nədir? Üç il təyinatla müəllim işlədiyim Məmməd Canlı kəndindən. Belə deyək də, şəhərində, onun xeyrində başda olduğum, əzizləri bildikləri, əzizlərim, doğmalarım bildiyim. Yəni, məni öz övladları bildikləri kənddən 12 səs nə deməkdir? Yəni, halbuki orada məhz mənə görə xeyli insan o seçicəyə gitmişdi. Yəni, bu bir fakt deyil, hamımızın başına gələn bu faktlar. Yəni, bugün Elman Nəsirov necə televiziyalara çıxır, necə insanların arasına çıxır və deyir ki, mən bunu təşəkkür edirəm öz seçicilərimə ki, məni bu deyilətlərə layiq edir. Adamda bir ictimai əxlaq deyilən bir şey olar. Heç olmasa, insanın bu hansı həyanın sahibi olasan ki, hansı dərəcədə etdiyin qanun pozuntularını bir ölkə bahçısının iradəsini heçə sayıb çıxarsan, televiziyadan deyəsən ki, insanlar mənə səs verir. Özü də 11 min nə qədər, 53% səslə. Halbuki, Taceddin məlum gözəl vurulardı ki, heç 12% ümumi seçici sayı yox idi. Bizim müşahidəçilərimiz bunu qeyd edilmişdir. Aydın deyil. Təşəkkürümü bildirirəm sizə. Hər kimi cəminətlərə zəhmət çəkib gəldiniz. Bəlli ki, 9 fevral seçisi arxada qaldı. Bəyən qanun pozuntulara aşkar dəlil kimi özünü göstərdi. Hər halda ümumi nəticə sizi sarsıtmasın. Çünki həyat qabaqdadır. İnşallah yeni qələbələr sizin də olar. Sağ olsun. Hörmətli izləyicilər, biz studiyamızda 9 fevral seçkisi barədə qısaca da olsa bir sıra məqamlara aydınlıq gətirməyə çalışdıq. Xatırladım ki, studiyamızın qonaqları 68 sayılı Cəlilabad kənd seçki dairəsindən deputatlığa keçmiş namizədlər Taceddin Süceddinov və Mirbağır Bünyatov idi. Diqqətinizə görə hər birinizə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.